Övladımız qəzəblənirsə deyə bilərik, qəzəblənmə. Niyə qəzəblənmirsən? Lazım deyil. Bunları yox, əvəzini deyə bilərik ki, qəzəblənmən çox normaldır. Qəzəb hissi yaşayırsan, bu hamının başına gələn bir şeydir, qəzəblənmirsən. Amma davranış şəklin düzgün deyil. Təpikləyirsən stolu, divanı, yerə ayaqlarını çırpırsan, qışqırırsan, bu düzgün deyil. Bugün mövzumuz qəzəbdir. Qəzəb nədir? Qəzəbin hansı növləri var? Necə idarə edək? Bunlardan bağlı danışacağıq. Həm də eyni zamanda bədənimizdə qəzəbin təsirləri, fizioloji, bioloji təsirləri və s. bağlı danışacağıq. Başlayaq. Əvvəlcə qəzəb nədir bundan? Qəzəb emosiyadır. İndiyə qədər hamının yaşadığı və bundan sonra bizim yaşayacağımız bir emosiyadır. Həmçinin qəzəb yüngül qıcıqlanmadan şiddətli hiddətə, yəni coşmaya, partlamaya qədər dəyişən emosional vəziyyətdir. Qəzəb həm də qəsdən bizə zərər verdiyini düşündüyümüz kiminsə, şəxsin, yaxud da obyektin, belə deyək, kiməsə və nəyəsə qarşı düşmənçiliklə xarakterizə olunan bir emosiyadır. Bəs qəzəbin dilimizdə ifadəsi. Bəs qəzəb sözünü ümumiyyətlə biz necə ifadə edə bilərik? Nəyə görə qəzəbin dilimizdə ifadəsi vacibdir? Çünki biz nəyəsə qarşı mübarizə aparırıqsa, birinci onu adlandırmalıyıq. Və görək Azərbaycan dilində biz qəzəblənəndə hansı sözlərdən istifadə edirik? Ümumiyyətlə mən bunları araşdıranda, qəzəblə bağlı, qəzəbin ifadəsinə bağlı kəlmələri, feilləri və s. araşdıranda gördüm ki, biz ümumiyyətlə onların demək olar ki, çoxunu istifadə eləmirik. Bizdə var, amma istifadə eləmirik. Biz adətən qəzəblənmə, acıqlanma, özündən çıxma, yəqin ki, bilmirəm, siz bəlkə başqalarını istifadə edirsiniz, amma nələr var? Narazılıq. Çünki dedik ki, qəzəb narazılıqdan başlayır, yüngül narazılıqdan və şiddətli partlamaya qədər gedə bilən bir duyğudur, emosiyadır. Narazılıq, qeyri-məmnunluq, incimə, hirslənmə, özündən çıxma, coşma, partlama, cin atına minmə. Yəni inanmıram ki, burada aramızda hansımızda cin atına mindim sözünü istifadə edək. Yəni yəqin əsərlərdə qalıb artıq bu kəlmə. Kükrəmə, coşma, qıcıqlanma və s. Həmçinin onların feilləri. Bunlardan istifadə eləyirik. Bəs dünyada qəzəb problemi hansı yerdədir? Dünyanın emosional vəziyyəti necədir? Qalıb bununla bağlı davamlı, müntəzəm olaraq araşdırmalar aparır, sorğular keçirir. Mən əvvəlki illərə dəyməyəcəm, vaxtımız çünki çox məhduddur. 2021-22-nin nəticələrini sizinlə paylaşmaq istəyirəm. Deməli, qalıb sorğunu necə keçirir? 6 səhv eləmirəmsə, duyğu üzrə, emosiya üzrə sorğu keçirir. Dünyanın 100-dən çox ölkəsində üzr istəyirəm. Hər ölkədə 1000 respondent və bu respondentlərin yaşı da 15 yaşdan və yuxarıdır. Və onlardan soruşur ki, sizdən sorğu keçirdiyimiz gündən bir gün əvvəl qəzəblənmisinizmi? Qəzəb duyğusunu yaşamısınızmı? Siyahı başda olan ölkələrin siyahısını sizinlə paylaşmışam. Livan, Türkiyə, Ermənistan, İraq, Əfqanistan, İordaniya, Mali və Sierra Leone. Bu ölkələrə baxanda nə görürük? Livan 2020-ci ildə səhv eləmirəmsə, Livan 20-də yoxsa 21-də Livanda partlama baş vermişdi. Sonra Türkiyənin sosial-iqtisadi, siyasi vəziyyəti hamımıza məlumdur. Ermənistan, Azərbaycan və Ermənistan arasında olan Qarabağ konflikti də hazırda həll olunmuşdur. Keçmiş konflikt də, 2020-ci ildə müharibə də təbii ki, Ermənistandakı qəzəb səviyyəsinə təsir göstərib. İraq, Əfqanistan, Yordaniya gördüyümüz kimi, bu siyahıdan gördüyümüz kimi, hansı ölkələr daha çox qəzəblənir, hansı ölkələrin sakinləri daha çox qəzəblənir? O ölkələrin ki, orada sosial-iqtisadi problemlər belə tüğyan eləyir və yaxud da fəlakətlər baş verir, hansısa partlayışlar baş verir. Yəni, ölkənin inkişaf səviyyəsi ilə, səviyyəsinin aşağı olması ilə, yəni və problemləri ilə qəzəb səviyyəsi, belə deyək, düz mütənasibdir. Qəzəb səviyyəsinin yüksəlməsi. Nə qədər çox problem varsa, o qədər çox qəzəb var. Bunu nəyə görə paylaşmışam? Ona görə paylaşmışam ki, biz qəzəblənəndə, partlayanda özümüzü günahlandırmayaq həmişə. Çünki bu heç də həmişə bizimlə bağlı bir problem deyil. Biz
bir daxili səbəblərdən qəzəblənə bilərik, bir də xarici amillər, yəni ölkədə baş verən hadisələr, məsələn, müharibə baş verib, müharibədə nə qədər itki yaşamışıq biz və biz qəzəblənməyə bilmərik. Yəni, çünki itkiləri olanların yaxınları, valideynləri, ətrafı, təbii ki, biz qəzəb hissini yaşayacağıq. Eləcə də digər ölkələr. Siyahıda görürsünüz ki, Azərbaycanın adı yoxdur. Sadəcə mən təxmin edirəm ki, o da yəqin bu sıralardan birində olardı. Bəlkə də bilmirəm, bəlkə də olmazdı. Müharibədən sonra bəlkə də olmazdı. Nəyə görə yoxdur? Çünki aparılmayıb Azərbaycanda. Yəni, data tapmadım mən Azərbaycandan bağlı. Bəs qəzəb hissi necə yaranır? Qəzəb hissinin necə yaranmasına bağlı danışmamışdan əvvəl mən əvvəlcə bir beynimizi paylaşmaq istəyirəm. Bu bizim beynimizdir. Və beynimizin belə mənim tibb təhsilim yoxdur, onu deyim əvvəlcədən. Burada kimsə tibb təhsili varsa, yəni ola biləcək səhvlərə görə üzr hesab eləsin. Mən sadəcə loğru dildə istifadə eləmişəm, belə deyək. Bu belə götürək. Beynimizin hardasa buradan aşağısı, bunu da sayıram bu hissəni. Buradan aşağısı bizim emosional vəziyyətimizə cavabdeh olan hissədir. Oradan yuxarı hissə isə rasional hissədir. Yəni bizim düşünməyimiz, analiz etməyimiz üçün cavabdeh olan hissədir beynimizin. Bura deyirik biz nə? Prefrontal korteks, bura isə deyirik aşağı beyin və bizə lazım olacaq burada amigdala. İngiliscə buna amigdala deyilir. Azərbaycan dilində mən tələffüzünü tapa bilmədim. Güman edirəm ki, amigdala deyirik. Və bir də hipotalamusa diqqət eləməyinizi sizdən xahiş edirəm. Sonra orada qayıdacağıq. İndi qayıdaq əvvəlki hissəyə. Ümumiyyətlə, digər duyğular kimi qəzəb də həm zehnimizdə, həm də bədənimizdə yaşanır və qəzəbləndiyimiz zaman kompleks fizioloji hadisələr baş verir, bioloji və fizioloji hadisələr baş verir. Nə olur? Duyğular beynimizin bayaq dediyim gicgah payında, burada. Amigdala burada yerləşir. Və bizim 2 gicgah payımız olduğuna görə 2 dənə amigdala var və o balaca badam formalı bir şeydir. Beynimizin balaca badam formalı olan hissəsidir və bizim duyğularımız oradan başlayır. Bizim emosiya mərkəzimiz amigdaladır. Emosional mərkəzi beynimizin o hissədir. Sonra amigdala nə edir? Amigdala beynimizin bizim üçün təhlükələri aşkar edən hissəsidir. Yəni bir təhdid var, təhlükə var. Amigdala anında qərar verir ki, burada təhlükə var və fəaliyyətə başlayır və elə effektiv şəkildə fəaliyyət göstərməyə başlayır ki, məhsuldar şəkildə fəaliyyət göstərməyə başlayır. Bayaq burada dediyim bu prefrontal korteks, bu hissə fəaliyyətə keçməyə imkan tapmır. Yəni düşünməyə imkan tapmırıq, anında amigdala işə düşür və biz nə edirik? Bədənimiz artıq başlayır buna reaksiya verməyə. Yəni belə döyüşə hazır vəziyyətə gəlirik və nə olur? Partlama yaşayırıq. Qəzəblənirik, özümüzdən çıxırıq. Yəni təhlükə dedikdə mən hansısa nə bilim göydən raket gəlir və yaxud da şir bizə hücum edir, orada şir görürük. Təkcə bunu nəzərdə tutmuram. Kiminləsə konflikt yaşayanda həmin adamın artıq bədən dilindən, nə bilim əllərinin düyünlənməsindən, dişinin qıcamasından, səsinin yüksəlməsindən də biz amigdala bunu təhlükə kimi qəbul eləyir və fəaliyyətə keçir və biz nə oluruq? Özümüzdən çıxırıq və reaksiya verməliyik. Artıq bədənimiz buna reaksiya verir. Yəni dediyim odur ki, qəzəbləniriksə bunun günahını atırıq amigdalanın üstünə. Yox, belə eləmirik. Təbii ki, belə eləmirik. Qəzəbləniriksə bunu idarə eləməyin yolları var və bunu biz öyrənə bilərik. Sadəcə belə deyim, bu birinci bizə çox süni görünə bilər bu yolları tətbiq eləmək. Deyə bilərsiniz ki, bu işləməyəcək falan, amma elə deyil. Hər şey vərdişdən asılıdır. Məsələn, sizə bir misal çəkim. Təsəvvür edin ki, hər gün bir dostunuzla söhbət eləyə, çəmənliklə gedirsiniz və o qədər oradan gedirsiniz ki, artıq cığır yaranır oradan, o otun içi ilə, belə otların içi ilə cığır yaranır. Və siz artıq o qədər öyrəşmisiniz orayla gəzməyə. Gəzirsiniz o yolla və başını söhbətə qarışanda da oradan gedirsiniz yenə. Çünki vərdiş eləmisiniz buna, düzdür? Beynimiz vərdişləri öyrənən bir orqandır. Yəni belə bir mürəkkəb orqandır, onu demək istəyirəm. Amma səhərsi gün istəyirsiniz ki, bezdiniz o yoldan, istəyirsiniz heç o yoldan getməyəsiniz, ürəyiniz sıxılır, fikir verirsiniz artıq ki, yox, gəl bu yolla gedək. Başlayırsınız o bir yolla getməyə. Bir gün fikir verirsiniz, 2 gün fikir verirsiniz, 3 gün fikir verirsiniz, 4-cü gün yenə söhbət elə avtomatik nə edirsiniz? Başlayırsınız təzə cığırla getməyə. Nə deməkdir? Yəni biz özümüzdə vərdişləri yarada bilərik. Yəni bu mümkündür. Qeyri-mümkün deyil.
ümidsizləşməyək, onu demək istəyirəm. Gicgah payı dediyim, bayaq yəni özümdə göstərdim, buna ehtiyac qalmadı. Deməli, bəs qəzəbin orqanizmimizdə yaratdığı hansı fəsadlar ola bilər? Fəsad deməyə də bilərik, yəni fəsad olmaya da bilər. Yəni hansı bizdə necə göstərir qəzəb özünü? Göz bərəlir, göz bəbəklərimiz bərəlir, böyüyür, ya da üzümüz qızarır, əllərimiz tərləyir, ayaqlarımız əsir, ürəyimiz döyməyə başlayır, amma biz bunu kənardan görmürük. Təngi nəfəs oluruq, sonra bəlkə səntirləyirik, ya da ürəyimiz gedir, ən pis halda ürəyimiz də gedir hətta, yəni belə də ola bilər. Nə qədər qəzəblənməyimizdən asılıdır bu təbii ki. Yəni buradan da göründüyü kimi qəzəbin bədənimizdə yaratdığı fizioloji və bioloji dəyişikliklər var. Fizioloji dəyişikliklər bayaq dediyim bizim gözlə gördüyümüz dəyişikliklərdir. Buna hamı görür. Bioloji dəyişikliklər nədir? Bioloji dəyişikliklər həm bizim beynimizdə, hormonlarımızda, həm də digər orqanlarımızda baş verir. Yəni necə baş verir? Qəzəblənirik və simpatik sinir sistemimiz və əzələ sistemimiz nə edir? Fiziki hücuma qarşı, yəni fiziki dediyim, yəni hücuma qarşı belə deyək, buna fiziki hücum deməyək, hücuma qarşı fəaliyyətə hazırlaşmış vəziyyətə gəlir və nə olur? Ürəyimiz başlayır şiddətlə döyünməyə, qan dövranımız, qan təzyiqimiz yüksəlir, əzələlərimiz gərilir, hiss edirik ki, əzələlərimiz gərilib. Və artıq nə baş verir? Buna bir hücuma qarşı bədənimiz reaksiya vermək üçün bir hazır vəziyyətə gəlir və beləcə biz qəzəblənirik. Və daha doğrusu, yəni bunlar bir-birindən belə kompleks şəkildə baş verən hadisələrdir. Sonra nə baş verir? Hormonlar səviyyəsində dəyişikliklər baş verir. Bədənimizdə nə olur? Adrenalin, noradrenalinin miqdarı qanımızda artır, daha doğrusu beynimizdə artır və sonra hipotalamus bayaq göstərdim, təzədən ora qayıtmıram. Ümumiyyətlə beynimizdə duyğuların fiziki təməli hipotalamusda qoyulur və nə olur qəzəblənərkən? Hipotalamus sinir hüceyrələri beynimizə siqnallar göndərməyə başlayır, təhlükə siqnalları ki, təhlükə var. Və bu siqnallar nəticəsində nə baş verir? Bizim böyrəyimiz başlayır yüksək həddə adrenalin və kortizol ifraz eləməyə. Əsas başlayırıq burada. Kortizol nədir? Stress hormonu. Və kortizol ümumiyyətlə normal halımızda da bizim bədənimizdə var. Və bu nəyə cavabdehdir? Bu bizim təzyiqimizin normalda saxlanmasına, tənzimlənməsinə cavabdeh olan hissəsidir. Daha doğrusu hormondur kortizol. Amma qəzəbləndiyimiz halda isə nə baş verir? Kortizol başlayır sürətlə ifraz olunmağa, artıq bədənimizdə kortizolun miqdarı hədsiz dərəcədə artır. Və davamlı şəkildə kortizol artıqlığı yaşayan insanlarda, yəni davamlı şəkildə qəzəb pozğunluğu, qəzəb partlamaları yaşayan insanlarda nələr baş verir? Nə baş verir? Kortizolun çoxluğu nəticəsində yuxu pozğunluqları baş verir, konsentrasiya pozulması baş verir, çəki artımı baş verir, menstrual dövranda pozulmalar baş verir. Sonra təzyiqimiz yüksəlir, yüksək təzyiq hipertoniya rast gəlinir. Və yaxud da mütəmadi olaraq biz yorğun oluruq, yatmaq istəyirik, yuxumuz gəlir. Bu kortizol bunu bizə edir. Pensilvaniya Universitetinin Nevrologiya və Psixiatriya Departamentinin rəhbəri Leonardo qəzəbin dağıdıcı təsirləri ilə bağlı araşdırma aparmışdı və araşdırmanın nəticələri, mən orada ədəbiyyat siyahısı qeyd eləmişəm, istəsəz baxarsınız özünüz. Nəticələrinə görə hipertoniyaya səbəb ola bilir bu kortizol çoxluğu və buna baş verir. Axıl gətirir çıxarır insulta, beyin arteriyasının partlamasına və insulta gətirib çıxarır. Bunu paylaşmaqda məqsədim o demək deyil ki, hamınızda mütləq insult olacaq, hamınız qəzəblənəcəksiniz, axırda sizdə insult baş verəcək. Sadəcə bunu paylaşmaqla sizə göstərmək istəyirəm ki, biz qəzəblənərkən özümüzə nələr edirik əslində. Qəzəblənəndə bir saniyə bir fikirləşək heç olmasa ki, mən özümə nə edirəm? Həmçinin qəzəb obyektimə nə edirəm? Qarşı tərəfə də nələr edirəm? Ona görə də bunu bilmək vacibdir, təsirlərini. Bəs qəzəbin növləri hansılardır? Biz dedik, qəzəbin idarə olunması. Bu demək deyil ki, biz qəzəblənməməliyik. Qəzəbin idarə olunması o deməkdir ki, biz qəzəblənə bilərik və ancaq bunun sağlam yolu var. Yəni, partlama yaşamadan da qəzəblənmək olar. Bayaq dediyim kimi emosiyadır və partlamamız da normaldır. Daha doğrusu qəzəb hissi yaşamamız da normaldır. Qəzəbin ümumiyyətlə növlərini araşdırarkən mən ən sadə bölgü 3, ən yuxarı, ən çox bölgü 17-dir. Mən sadəcə vaxtı qıtlığına görə ancaq 3 ən sadə bölgünü götürdüm. Birinci qəzəbin növü pasiv-aqressiv qəzəbdir. Pasiv-aqressiv qəzəb nədir? Biz açıq şəkildə qəzəbimizi göstərmirik.
Hətta özümüz də qəzəbli olduğumuzu qəbul etmirik. Nə edirik? Ya qəzəbləndiyimiz halda susuruq. Bir çoxlarınız yəqin bunu yaşayırsınız. Yaxud qəzəbləndiyiniz insana qarşı insana söz atmağa başlayırsınız hərdən bir və yaxud da rişxənd edirsiniz, gülərək nələrsə deməyə çalışırsınız, amma demək istəmirsiniz. Nəyə görə demək istəmirsiniz? Nəyə görə pasiv-aqressiv qəzəb yaşayırsınız? Birincisi dedim, özünüz qəbul eləmirsiniz ki, qəzəblisiniz. İkincisi isə qarşı tərəflə konflikt yaşamaq istəmirsiniz. Sadəcə olaraq üzləşməyə hazır deyilsiniz. Problem yaşamaq istəmirsiniz. Məsələn, müdirinizlə sizin probleminiz var, qəzəblənmisiniz ona, amma bilirsiniz ki, burada qəzəbinizi ona bildirsəz, işinizi itirə bilərsiniz və yaxud da hansısa ailə üzvünüzü itirə bilərsiniz, yəni münasibətləriniz korlana bilər. Buna hazır deyilsiniz. Ona görə də pasiv-aqressiv şəkildə qəzəblənirsiniz öz içinizdə. Bunun ən bariz nümunəsi WhatsApp storylər və yaxud da Instagram storylərdə biz görə bilərik. Kimsə belə bir kəlam paylaşır ki, nə bilim, bütün insanlar yaxşı ola bilməz, nəsə. Bilirsən ki, artıq burada kiməsə söz atılıb. Bu pasiv-aqressiv qəzəbin günümüzdə olan belə deyək, nümunəsidir. Ən bariz nümunəsi, ən çox rast gələn nümunəsi. Digər qəzəb növü isə açıq-aqressiv qəzəbdir. Adından da göründüyü kimi bu açıq şəkildə qəzəbimizi ifadə edirik. Necə ifadə edirik? Qışqırırıq, ayağımızı yerə çırpırıq, sonra dişlərimizi qıcıyırıq və yaxud da əlimizdə qələm var, qələmi tullayırıq kiməsə qarşı, yaxud da naməlum istiqamətdə qapını çırpırıq, söyüş söyürük bərkdən və nalayiq sözlər işlədirik, alçaldırıq kimisə. Buradan da göründüyü kimi açıq-aqressiv qəzəbin iki yolu var. Bir fiziki, bir də verbal. Fiziki, bayaq dediyimiz kimi, fiziki kiməsə qarşı fiziki zorakılıq göstərirsiniz, stulu vurursunuz və s. Mən ən ucları deyirəm. Yəni, bu daha sadə qapı çırpma da ola bilər. Yəni, qapını çırpıb çıxıb gedə də bilərsiniz. Bu da fiziki açıq-aqressiv qəzəbdir. Verbal dediyimiz isə dilimizlə bunu ifadə edirik. Nə edirik? Qarşı tərəfi alçaldırıq, təhdid edirik, bullying edirik qarşı tərəfi, sonra hədə-qorxu gəlirik və yaxud da yenə dediyim, çox nalayiq sözlər işlədirik qarşı tərəfə, şəxsiyyətini və s. alçaldırıq. Bu, verbal şəkildə ifadə olunan qəzəb növüdür. Açıq-aqressiv qəzəb növüdür daha doğrusu. Və bizə maraqlı olan əsas qəzəb növü assertiv qəzəb deyirik biz buna. Azərbaycanda ədəbiyyatda mən buna yəni tərcüməsini tapa bilmədim, çox təəssüf ki, ona görə assertiv saxladım. İddialı qəzəb nə deməkdir? Yəni özünə əmin qəzəb. Sağlam qəzəb adlandırırıq biz bunu. İddialı şəkildə ifadə olunan, idarə olunan, danışaraq problemin həllinə çalışıldığı, qarşı tərəfin dinlənildiyi, özünün bu qəzəb yaşadığınız konflikt nəticəsində hansı hisslər keçirdiyini və qarşı tərəfə yaşanan konflikt nəticəsində hansı hissləri keçirdiyini ifadə etməyə imkan verildiyi qəzəbə biz deyirik assertiv qəzəb. Çox uzun oldu. Yəni nə deməkdir? Qarşı tərəf qəzəblənib, sən də qəzəblənmirsən, amma ona qulaq asırsan, səs tonuna nəzarət edirsən, qışqırmırsan. Deyirsən ki, bax, burada bu hadisə baş verdi. Mən bunun nəticəsində, məsələn, özümü alçaldılmış hiss elədim. Çox məyus oldum və yaxud da utandım, təcrid olunma duyğusu yaşadım. İfadə edirsən, həmçinin eyni zamanda qarşı tərəfə də bunu imkan verirsən ki, o da bunu öz fikrini açıq şəkildə ifadə eləsin, sakit şəkildə ifadə eləsin. Assertiv şəkildə qəzəbin ifadə olunması bizim nə qədər yetişkin olduğumuzu göstərir, həmçinin özümüzə və qarşı tərəfə nə qədər dəyər verdiyimizin bir göstəricisidir bu. Burada vacib bir məqam var. Vacib məqam nədir? Bağışlaya bilmək. Əgər qarşı tərəflə, hansısa bir şəxslə problem yaşamısan və qəzəblənmişsiniz qarşılıqlı şəkildə. Amma qarşı tərəf səndən üzr istəyir. Sən də deyirsən, yox, bağışlamıram. Burada biz nə edirik? Baxırıq problemə. Görəsən, bu bizim üçün o qədər qlobal bir şey idimi ki, biz deyirik ki, yox, bağışlamıram, üzrünü qəbul eləmirəm. Baxırıq, görürük ki, bu bəlkə də çox cüzi bir şeydir, sadəcə deyirəm ki, bağışlamıram. Bağışlamaq bizi rahatlaşmağa, həmçinin qarşı tərəfə rahatlaşmağa kömək eləyir. Ona görə də bağışlamaq burada həm də bizi sakitləşdirir bağışlamaq. Yenə də baxın problemə. Əgər sizə qarşı çox qlobal bir hadisə baş verməyibsə, yəni sizi alçaltmayıblarsa və s. və üzr istənilirsə qəbul eləyin, siz də rahatlaşın, qarşı tərəf də rahatlaşsın. İndi keçək əsas məsələmizə, müəllimlərdə qəzəb. Müəllimlərdə, yəni müəllim peşəsi ümumiyyətlə stresli peşədir. Biz davamlı şəkildə özümdən götürürəm, qəzəb problemi yaşayırıq, amma onu necəsə idarə edirik.
Avstraliyada 2019-cu ildə bir araşdırma aparılıb. Araşdırma xoşbəxt, stressli və qəzəbli müəllimlərin emosiyalarının öyrənilməsi və hisslərinin idarə olunması barədə araşdırma. Belə bir araşdırmadır. Bu araşdırma müəllimlər, sağlamlıq sektoru işçiləri və müştəri xidmətləri sahəsində çalışanların emosiyalarının müşahidəsi və onların idarəsi ilə bağlı aparılıb və nəticə nə olub burada? Araşdırmadan nə əldə etmişik? Burada görünür ki, müəllimlər digər bu yuxarıda adını çəkdiyim peşə sahiblərinə nisbətdə daha çox təbii xoşbəxtlik hissi yaşayırlar əslində, sən demə. Amma müqayisə olunan digər peşə sahələrinə nisbətdə həm də daha çox stress və yüksək həddə qəzəb yaşayırlar müəllimlər. Və eyni zamanda araşdırmanın nəticəsinə görə məlum olub ki, müəllimlər yüksək həddə qəzəb və stress hissi yaşamalarına baxmayaraq, bunu idarə etməkdə və qarşı tərəfin qəzəbinin idarə olunmasında digər yuxarıda adı çəkdiyim peşə sahiblərinin daha peşəkar və səriştəlidirlər, daha uğurludular bu sahədə müəllimlər. Amma burada nə baş verir? Müəllimlər, həm də bu sorğunun araşdırmaya görə, müəllimlər bunu idarə edirlər, amma nəticədə həm də bu onlara böyük stress və qəzəb hesabına başa gəlir. Yəni bu belə bir qısır döngüdür. İdarə edirsən, özün qəzəblənirsən, qəzəbini idarə edirsən qarşı tərəf. Yəni belə bir hadisə baş verir. Azərbaycanla bağlı elə belə bir araşdırma mən rast gəlmədim. Azərbaycanda yəqin ki, vəziyyət daha acınacaqlı olar. Bəs müəllimlər nəyə qəzəblənirlər? Azərbaycandakı müəllimlər, belə deyək, ümumilikdə deyək, həm də Azərbaycanda müəllimlər nəyə qəzəblənir? Mən burada çalışmışam Azərbaycanla bağlı şeyləri daha çox əlavə edeyim ki, burada yaşayırıq çünki. Qəzəblənirik. Sinifi kontrol edə bilmirik, idarə edə bilmirik və yaxud da dərsi düzgün planlaşdıra bilmirik, vaxtı idarə edə bilmirik. Müdiriyyətlə nəsə problemlərimiz var. Əmək haqqımız ürəkaçan deyil, düzgün verilmir və yaxud da qeyri-ədalətsiz şəkildə verilir əmək haqqı. Və yaxud da qeyri-bərabər iş bölgüsü aparılır. Sonra müdiriyyət sizdən istəyir ki, siz inkişaf eləyəsiniz, hansısa təlimlərdən keçəsiniz, amma bununla bağlı düzgün vaxt seçmir. Elə vaxt seçir ki, bu sizin istirahət vaxtınıza mane olur. Müəllimlərin qəzəb problemi yaşamağının ən böyük səbəblərindən biri də onların istirahət vaxtına hörmət olunmamasıdır. Mən bundan dəqiq bu faktla bağlı misal çəkmək istəyirəm. Məsələn, Azərbaycanda keçən il səhv eləmirəmsə, müəllimlərin akkreditasiyası keçirilməyə başlandı və müəllimlərə bunun üçün yay tətili hazırlaşmağa verildi. Halbuki müəllimlər axı yay tətilində istirahət eləməlidirlər və tədris ilinə bir gün qalmış müəllimlərin imtahanı baş verdi. Bu təsəvvür edə bilirsiniz ki, bütün yay boyu siz stresslə hazırlaşırsınız və tədris ilinə bir gün qalmış imtahan verirsiniz. Sonra il ərzində bunun fəsadlarını heç belə düşünmək belə istəmirəm ki, nələr baş verir. Və yaxud da resurs azlığı sizi qəzəbləndirə bilər, yaxud da tədris elədiyiniz materialın məğzi sizi qəzəbləndirə bilər. Bu nə deməkdir? Məsələn, biz 1-ci və 2-ci Qarabağ müharibəsi ilə bağlı bilirik ki, dövlət məktəblərinin hamısında, eləcə də ümumiyyətlə bütün məktəblər, tədris müəssisələrində belə deyək, müxtəlif prezentasiyalar, təqdimatlar olunur uşaqlara, bunlarla bağlı materiallar göstərilir və davamlı şəkildə oradan görüntülər paylaşan müəllimin uşaqlara təsirini qoyuram bir kənara, axı müəllim özü də təsirlənir bundan. Məsələn, Xocalı ilə bağlı kadrlar mənim gözümün qabağından yəqin ki, heç vaxt getməyəcək. Mən bundan uşaqlıqdan bu yana bu məsələ ilə bağlı belə travma almışam, belə deyə bilərik. Təsəvvür edin ki, müəllimlər də bunun stresini yaşayırlar. Tədris materialı sizə stres yaşadır. Davamlı şəkildə çünki bunu edirsiniz. Tədris edirsiniz. İndi keçək. Qəzəbin başqalarına zərər vermədən, özümüzə zərər vermədən necə idarə edək? Əvvəlcə onu deyim ki, burada yazdıqlarım, paylaşdıqlarım həm prosesdən əvvəlki hissəni əhatə edir. Birinci, bədənimizin reaksiyaları öyrənmək prosesdən əvvəlki hissədir. Yəni, onu mütləq əvvəldən eləməlisiniz. Sakitləşmək proses vaxtını idarə edir. Digərləri isə sakitləşdiyinizdən sonra elədiyiniz şeylərdir. Və bir də onu deyim ki, əgər siz müntəzəm olaraq qəzəb partlamaları yaşayırsınızsa, bu sizə kömək eləməyəcək. Yəni, hər gün nəyəsə ciddi şəkildə qəzəblənirsinizsə, artıq bu deməkdir ki, sizdə qəzəb idarə etməsi problemi var, qəzəblə bağlı problem var və artıq
peşəkara müraciət etmək lazımdır. Bu ciddi şəkildə peşəkarla işləməlisiniz ki, bu problem həll olunsun. Çünki hansısa bir müddətdən sonra bu sizin sağlamlığınızda öz əksini tapacaq. İndi başlayaq bədənimizin reaksiyalarını öyrənirik. Mən sadalayım, sonra bir-bir hamısı haqqında danışarıq. Birinci bədənimizin reaksiyalarını öyrənirik. Yəni ipucularını, bədənimizin bizə verdiyi siqnallardan söhbət gedir. İkinci sakitləşirik. Problemi, yəni yaşadığımız hissi adlandırırıq. Bayaq dedim, bu çox vacibdir. Və qəzəbli olduğumuzu qəbul edirik. Baş verəcək qəzəb partlamasının özümüz və digərləri üçün ən maksimal, ən pis nəticəsini fikirləşirik ki, nə baş verə bilər. Sonra problemin kökünü tapırıq ki, mən nəyə əslində qəzəblənmişdim. Həll yolları tapırıq, onların arasından ən uyğununu seçirik. Özümüzü təbrik edirik, mütləq özümüzə təşəkkür edirik və elədiklərimizə bir qiymətləndirmə gözdən keçiririk və qiymətləndiririk ki, görüm mənim elədiklərimin nəticəsi nə oldu və lazım olsa dəyişikliklər edirik. İndi bunların hamısı haqqında ayrıca danışaq. Bədənimizin reaksiyalarını tanımaq nə deməkdir və nəyə görə bu vacibdir? Biz qəzəblənəndə birdən-birə partlamırıq ki, düzdür, yavaş-yavaş başlayırıq, əlimiz tərləyir, əzələlərimiz gərilir, ürəyimiz döyünməyə başlayır və s. Və son hədd partlamadır artıq, düzdür, kiməsə qışqırırıq, nəsə fiziki gözdə göstəririk qəzəbimizi. Amma ora gələnə qədər axı bu yoldan keçmişik. Biz bədənimizin ipucularını, bizə verdiyi siqnalları ona görə öyrənməliyik ki, artıq bilək ki, bir saniyə sonra biz partlayacağıq. Orada özümüzü sakitləşdirək. Buna görə bədənimizin reaksiyalarını tanımaq bizə vacibdir. Bu, həmçinin valideynlər üçün də bunu deyim ki, uşaqlarda da bunu mütləq müşahidə etmək lazımdır ciddi şəkildə. Həmçinin şagirdlərimiz də müşahidə etməliyik ki, biz onların da bədənli reaksiyasını öyrənək. Məsələn, deyək ki, məktəbdəsiz iki uşaq bir-biri ilə mübahisə edir və siz artıq görürsünüz nə baş verir. Biri əlini qaldırıb və yaxud da üzündə artıq dişlərini qıcıyıb kimsə, bilirik ki, bundan bir addım sonra artıq partlama olacaq. O onu vuracaq, yaxud da itələyəcək, nəsə bir şey baş verəcək. Bunları bilmək üçün, bunun qarşısını almaq üçün mütləq reaksiyaları müşahidə etməliyik. Həm özümüzdə, həm də digərlərində. Sonra dediyimiz sakitləşmə hissəsi, necə sakitləşirik? Ümumiyyətlə, sakitləşməklə bağlı sinifdən söhbət gedir burada artıq. Eləcə də ailədə, övladınla bağlı münasibətdə də bunları eləmək, tətbiq eləmək olar və onu da deyim ki, bunların demək olar ki, hamısı mənim özümdə işləyən, özümün yoxladığım yollardır. Mən bütün texnikaları paylaşmamışam, ancaq məndə işləyən texnikaları paylaşmışam ki, faydasını özüm görmüşəm, siz də görəsiniz. Birinci, sinifdə qəzəblənmişik. İlk addım, bilirik ki, partlama yaşayacaq 1-2 saniyə sonra, məsələn deyirəm, uzaqlaşırıq. Hara uzaqlaşırıq? Təbii ki, sinifdən çıxıb getmək kimi bir lüksumuz yoxdur. Qapıya yaxınlaşa bilərik. Tez qapıya yaxınlaşırıq, üzümüzü çeviririk. Qapıya yaxınlaşa bilmirik, vaxtımız yoxdur buna. Nəsə, bilmirəm, qapıdan direktor keçir, istəmirsiniz oraya yaxınlaşasınız. Pəncərə var, pəncərəyə yaxınlaşırsınız. Anında 1 saniyə sinifi nəzarətsiz qoysanız, orada heç bir dünya dağılmayacaq, narahat olmayın. Pəncərəyə yaxınlaşırsınız, nəfəs alırsınız. Pəncərədən nə gəlir? Oksigen gəlir təbii ki. Oksigenin, üzr istəyirəm, beynimizi, amigdalanı sakitləşdirməsi ilə bağlı xeyli sayda araşdırma var və bu oradan yəni ona görə də oksigen bizim üçün vacibdir. Həm də vaxt qazandırır. Vaxt qazandırmada nə olur? Biz artıq düşünməyə başlayırıq. Yəni amigdala sakitləşir, prefrontal korteks işə düşür və sakitləşirik. Digər məsələ, sinifin qapısına çıxa bilmədiniz. Ola bilsin ki, oradan bir müəllim keçir, kolleqanız keçir. Ondan xahiş edə bilərsiniz ki, 5 dəqiqə içəridən mən çıxım, gəlirəm. Yəni, sinifi 5 dəqiqə başqa müəllimlə qoymaq daha yaxşıdır. Nəinki, sinifdə uşaqlara qarşı böyük bir əsəb partlaması yaşamaq və nəticəsinin yaxşı olmayacağı bir hərəkətsizliklər etmək. Sonra sayma ən yaxşı vasitələrdən biridir. Nə edirik? Bilirik ki, artıq yenə də deyirəm, bu sizə çox belə gülməli və banal görünə bilər bəlkə də, amma vərdiş halına çevrəndən sonra çox yaxşı da bunlar işləyir, avtomatikləşir artıq bizdə. Sayırıq, necə sayırıq? İstəsək ürəyimizdə saya bilərik. Məsələn, uşaqlarla burada əslində onlara tapşırıq vermişsiniz, beyninizdə sayırsınız. 10, 9, bərkdən yox, 8. Buna vaxtınız yoxdursa 10-dan başlamayın, 3-dən başlayın, 4-dən başlayın, amma sayın. Bu kömək eləyəcək. Amma istəyirsiniz sözlü sayasınız, onda pəncərəyə yaxınlaşıb saya bilərsiniz. Təsir eləyir. Nəyə görə? Çünki vaxt qazanırıq. Vaxt qazanmaq da nə deməkdir? Amigdala
sakitləşir. Prefrontal korteks reaksiya verməyə imkan tapır. Yəni ona görə də biz sakitləşirik. Yəni sakitləşirik nə demək? Nə mənada sakitləşirik deyirəm? Yəni həmin vaxtda partlamanı yaşamırıq. Təbii ki, sonra o hisslər qalır, tam sakitləşmirik, amma partlamırıq. Uşaqlara qarşı qəzəbimizi tökmürük. Digər bir məsələ nəfəs almadır. Çox yaxşı işləyir. Bir çox nəfəs alma texnikaları var. Bununla bağlı özünüz də araşdırma edə bilərsiniz. Mən sadəcə üçünü burada qeyd eləmişəm. Biri şir nəfəs almasıdır. Digəri dərindən nəfəs alıb vermə və o biri isə burun dəlikləri ilə belə növbəli nəfəs alma. Üzr istəyirəm. Şir nəfəs alması nə deməkdir? Ümumiyyətlə, şir nəfəs almasını deyirlər ki, oturub eləsən yaxşıdır, amma indi bizim dərs sinifdə oturmağa imkanımız yoxdur. Ayaq üstə duranda da eləyə bilərsiniz, işləyir. Bunu özümdən çox yaxşı görmüşəm. Mən pəncərəyə yaxınlaşıb eləyirdim ki, uşaqlar istəmirdim məni belə görsün. Dilinizi çıxarırsınız şir kimi belə bayıra. Göstərirəm fiziki olaraq. Dilinizi belə çıxarırsınız bayıra və şir necə eləyir belə? Dilini çıxardır, göz bəbəklərinizi açırsınız və nəfəs alırsınız. Sizi inandırıram ki, çox gözəl işləyir. Yəni özümdə dəfələrlə sınadığım çox gözəl texnikadır, nəfəs alma texnikası. Sonra dərindən nəfəs alıb vermə. Dərindən nəfəs alıb vermə belə bu deyil. Dərindən nəfəs alma, məsələn, istəyirsiniz 4-ə qədər sayın, istəyirsiniz 3-ə qədər. Baxın, vaxtınızı hesablayın. Bir də hansı yaş qrupunda olduğunuzu hesablayın. Məsələn, təsəvvür edin ki, bağça uşaqları ilansınız, amma siz 10-dan başlamısınız saymağa, nəfəs alırsınız. Yox, buna vaxtınız yoxdur. 3 idealdır. Məsələn, belə nə edirsiniz? Ürəyinizdə, mən gedə bilmirəm o qədər. Ürəyinizdə 3-ə qədər sayırsınız və yaxud da 4-ə qədər sayırsınız. Sonra bayıra buraxanda da havanı yenə nəfəs aldınız, buraxırsınız və təxminən 3-4-ə qədər sayırsınız, sakitləşdirəcək sizi. Amigdala sakitləşəcək, çünki prefrontal korteks işə düşəcək. Sonra nə edirik? Digər nəfəs alma texnikası burun dəliklərimiz, mən sizə göstərim. Barmaqlarınızı yumursunuz, əlinizi qoyursunuz belə burnunuza və burada nəfəs alırsınız, buradan buraxırsınız. Belə nəfəs alma texnikasıdır. Bu da çox ideal təsir göstərir. Digər bir yol, bu da ideal işləyir, həm uşaqlarda, həm də böyüklərdə. Əsəbləşmisiniz, baxırsınız burada obyektlərə, məsələn, fikirləşirsiniz, qəzəbinizi transformasiya edirsiniz, deyirsiniz ki, görəsən nə qədər əsəbləşmişəm, kondisioner qədər əsəbləşmişəm, yoxsa o divardakı nöqtə qədər qəzəbliyəm, yoxsa o işıq boyda qəzəbliyəm. Bunu eləmək sizə nə verir? Qəzəbinizi ora transformasiya edirsiniz və həm də fikirləşirsiniz axı. Fikirləşmək nə deməkdir? Prefrontal korteksin işə düşməyi və bizim sakitləşməyimiz deməkdir. Sonra ürəyimizdə və əlimizin altına, məndə həmişə nələrsə olur əlimin altında, çəkirik. Nə qədər qəzəblənmişəm, məsələn, belə-belə qaralayırsınız, nöqtə qoyursunuz, təxminən bu dairə çəkirsiniz ki, bu qədər qəzəblənmişəm. Öz övladımda da sınadığım və %100 işləyən bir texnikadır bu, qəzəbin şəklini çəkmək. Çox gözəl işləyir. Və yaxud da rəngləmək, əlinizin altında olan nələrsə rəngləmək. Sonra burada sakitləşdiniz bütün bunlardan, hansındansa birindən istifadə edərək sakitləşdiniz və o demək deyil ki, bunların hamısı sizdə işləyəcək. Biri, ikisi işləyəcək, siz sınayın. Hansı işləsə onu artıq vərdişə çevirməyə çalışın və sonradan isə nə edə bilərik? Dərsdən sonra bizi sakitləşdirəcək hər hansısa bir fəaliyyətlə məşğul ola bilərik. Bayıra çıxa bilərik gəzməyə, bizi sakitləşdirən kollega ilə danışa bilərik, sakitcə oturub düşünə bilərik ki, mən əslində nəyə qəzəblənmişdim və yaxud da mahnıya qulaq asa bilərik. Yenə sizdən asılıdır. Nə sizi qəzəbləndirir, nə sizi sakitləşdirir. Deməli, dedik ki, hisslərimizi adlandırmaq növbəti addım idi. Bu bizi sakitləşdirir. Kaliforniya Universitetinin professoru Matthew Lieberman tərəfindən bir araşdırma aparılıb və araşdırma nəyi göstərir? Hissimizi adlandırmaq qəzəb, ağrı, kədər hissini azaldır. Bu araşdırmanın nəticəsinə görə. Adlandırmaq nə deməkdir? Nəyə görə adlandırırıq? Təsəvvür edin ki, amigdala bilmir siz nə ilə mübarizə aparırsınız. Ona görə də siz çox qəzəbli olursunuz. Amma adlandırırıq və bilirik ki, biz nə ilə mübarizə aparırıq. Yəni, məsələn, belə bir şey deyim, arxamızdan səs gəlir və biz qorxuruq bundan. Görmürük axı səs nədən gəlir? Nəsə belə böyük bir partlayış səsi gəldi, məsələn deyirəm, nəsə səs gəldi. Amma baxırsınız, gördünüz, görəndən sonra bu sizin üçün müəyyənləşir və sakitləşirsiniz. Eyni şey qəzəbdədir. Ona görə də adlandırma çox vacib addımlardan biridir. Bəs dedik ki, növbəti addım yaşanacaq qəzəb partlamasının bizim üçün
maksimal nəticələri, ən pis nəticəsi nə ola bilər? Kolleqaların qarşısında biabır ola bilərəm, hörmətimi itirə bilərəm, işdən qovula bilərəm, həbsə düşə bilərəm, yoxsa ailə üzvlərimlə, dostlarımla münasibətim korlana bilər. Yəni fikirləşirsiniz ki, bu dəyərmi? Yəni fikirləşirsinizsə nə deməkdir? Prefrontal korteks artıq fəaliyyətdədir deməkdir. Siz rasional düşünürsünüz deməkdir. Bu sualları özümüzə veririk və məntiqli cavablar tapmağımıza bu bizim kömək edir. Növbəti addım problemin kökünü tapırıq. Məsələn, sinifdə biz hansısa şagirdimizə qəzəblənmişdik, amma bu idimi mənim qəzəblənmə səbəbim? Başqa şeylər ola bilər. Bəlkə sinfi yaxşı idarə edə bilməmişəm, ona görə mən özümə qəzəbliyəm əslində, amma şagirdimə qəzəbimi tökmüşəm. Bəlkə ünsiyyət bacarıqlarım yetərli deyil və yaxud da şəxsiləşdirmişəm uşağın dediyi. Məsələn, yeniyetmədir, mənə nəsə bir söz deyib, mən ona partlamışam, amma şəxsləşdirmişəm burada. Çünki bilirəm ki, yeniyetmə onsuz da belə davranmalıdır. Yəni, bu onun yaş dövrü ilə əlaqəli bir şeydir, mənimlə əlaqəli, mənim şəxsiyyətimlə əlaqəli bir şey deyil. Və yaxud da idarə etmə ilə, kolleqalarla problemim var və yaxud da narkotik maddələr və yaxud da alkoqol qəbulu, bəlkə yuxusuzluq və s. Yəni, kökü tapırıq ki, nədir əslində məni qəzəbləndirən? Burada əsas məsələ özümüzə yalan danışmamaqdır. Yəni, başqalarına bunu deyə bilərik, yalan danışa bilərik. Amma özümüz fikirləşəndə özümüzə dürüst olmalıyıq. Dürüst olmadıqsa və nəyə qəzəbləndiyimizi boynumuza almadıqsa, onda bunlar işləməyəcək. Növbəti addımlar nədir? Yaşadığımız problemə həll yolu tapmaqdır. Məsələn, dedik ki, sinfi idarə edə bilmirik, tutaq ki, əslində ona qəzəblənmişik. Nə edə bilərik biz? Hər yolları, məsələn, fikirləşirik. Kolleqalarımdan kömək istəyə bilərəm və yaxud da müdiriyyətə deyə bilərəm ki, mənim üçün təlimlər təşkil eləsin. Onlayn təlim götürə bilərəm. Yaxud da pulsuz YouTube-da xeyli video var. Onlara baxa bilərəm ki, özümü təkmilləşdirim. Və seçirik. Bunlardan ən uyğun gələni bizə hansıdır onu seçirik və onu tətbiq edirik. Bu bizim növbəti addımımızdır. Və sonra özümüzü bu rasional addımımıza görə təbii ki, təbrik edirik, özümüzə təşəkkür edirik. Bu çox vacibdir, onu deyim. Mən də təzə-təzə öyrəndim bunu eləməyi. Və seçdiyimiz hər yolunu həyata keçiririk, sonra baxırıq, görək nəticələr necə oldu. Bəlkə haradasa səhv elədimsə digər yolu seçim. Və dediyim kimi lazım olsa düzəlişlər edirik. Və uşaqlarda qəzəbi idarə etmək üçün nə edə bilərik? Ümumiyyətlə, bunu onlara öyrətmək üçün. Məsələn, bizim yaş nəslimizə bu öyrədilməyib. Bizim yaş dövrümüzün insanlarına bu öyrədilməyib. Yəqin ki, bu auditoriyada heç birimizə öyrədilməyib. Uşağı müşahidə etməkdən başlamaq lazımdır. Birinci, evdə yaxud da məktəbdə işləyirsənsə, uşaqları müşahidə etməkdən bayaq dediyim ki, onun qəzəb anında bədənində nə dəyişikliklər baş verir ki, biz vaxtında müdaxilə edə bilək. Sonra uşağı diqqətlə dinləmək lazımdır və hisslərini inkar etməmək və küçümsəməmək şərti ilə. Bu nə deməkdir? Məsələn, sizin övladınız gəlir yanınıza deyir ki, ana balığım öldü. Məsələn, siz də deyirsiniz ki, əşi balıqdır, ana sənə təzəsini alar. Nə edirsiniz? Siz uşağın yaşadığı hissin əslində doğru olmadığını deyirsiniz ona. Yəni, deyirsən ki, sən yalan bir şey yaşamısan və küçümsüyürsən onun hissini. Bu həm növbəti addımlarda gələcəkdə uşağın sizinlə öz hisslərini paylaşmamasına gətirib çıxaracaq, həm də burada qəzəbi idarə edə bilməmənizlə nəticələnəcək. Siz nə edə bilərsiniz? Uşağa deyə bilərsiniz ki, mən səni başa düşürəm, çox ağır bir şeydir, dost itkisi. Məsələn, mən də uşaq vaxtı itimi itirmişdim, ölmüşdü mənim itim. Siz nəsə dedikcə uşağı da artıq amigdala sakitləşir və o sizinlə söhbətə başlayır. Söhbətə başlayır nə deməkdir? Prefrontal korteks işə düşür deməkdir. Və sonra dialoqu belə davam elətdirə bilərsiniz. Sonra hisslərin adlandırılması, bayaq dediyim kimi, böyüklərdə necə, uşaqlara da bunu öyrətmək vacibdir. Çünki uşaqların fiziki sağlamlığı ilə yanaşı, emosional sağlamlığı da bizim üçün vacib şərtlərdən biri olmalıdır. Necə adlandırırıq? İndi burada sizə göstərim. Azərbaycan dilində bunu tapa bilmədim, üzürlü sayın. Belə bir lüğət hazırlaya bilərik. Bu nə deməkdir? Emosiyalar və hisslər lüğəti. Bunu hazır mən tapmışam. Siz də tapıb altını silib Azərbaycan dilində yaza bilərsiniz. Məsələn, narazıyam, indi əsəbiyəm, qəzəbliyəm, qorxuram və s. Ya da ki, bunu özünüz də hazırlaya bilərsiniz. Özünüzün üzünüzdə belə qəzəbli, xoşbəxt hisslər, belə ya da belə şeylər eləyib, şəklinizi çəkib, onu kəsib, yapışdırıb və divarda poster kimi asıb istifadə edə bilərsiniz. Ya da uşağınızın şəklini eləyə bilərsiniz. Bunu bir yerdə əyləncəli bir fəaliyyətə də çevirə bilərsiniz. Və beləcə biz
həm situasiya olanda və uşağımız orada hansı qəzəb partlaması yaşayanda biz ona deyirik ki, indi sən nə hiss keçirmisən? Qorxmayın ki, uşaq bilmir belə şeyləri. Çox gözəl öyrənirlər. Mən 3 yaşlı qızımdan bilirəm ki, onlar bizim bildiyimizdən daha çox şeyə qadirdirlər və çox rahatlıqla bunları öyrənirlər. Gələn dəfə artıq o sizə deyəcək ki, mən burada falan hissi yaşamışam. Çünki bilir artıq bunu. Sonra hisslə davranış arasındakı fərqi uşaqlarımıza mütləq öyrətməliyik, övladlarımıza və şagirdlərimizə. Bu nə deməkdir? Biz övladımız qəzəblənirsə deyə bilərik, qəzəblənmə. Niyə qəzəblənmirsən? Lazım deyil. Bunları yox, əvəzində deyə bilərik ki, qəzəblənmən çox normaldır. Qəzəb hissi yaşayırsan, bu hamının başına gələn bir şeydir, qəzəblənmirsən. Amma davranış şəklin düzgün deyil. Təpikləyirsən stolu, divanı, yerə ayaqlarını çırpırsan, qışqırırsan, bu düzgün deyil. Bunu öyrədə bilərik uşaqlara. Yenə də deyirəm, sizə çox gülməli gələ bilər və deyərsiniz ki, bu uşaq bunu eləməyəcək, amma elə deyil. Bir dəfə, 2 dəfə, 3 dəfə vərdişə çevriləndən sonra çox rahat şəkildə uşağınız bunu eləyə biləcək. Növbəti axırıncı addımı, əslində bu axırıncı, əvvəlinci, nə vaxt istəsəz də eləyə bilərsiniz. Belə bir termometr yarada bilərsiniz. Bu nədir? Qəzəb termometri. Mən ən sadəsini paylaşmışam sizinlə. Qəzəb termometrini özünüz də düzəldə bilərsiniz, internetdən tapıb çap eləyə bilərsiniz. Belə rəngli şəkildə, burada indi nömrələr yoxdur, 1, 2, 3, 4, 1-dən 10-a qədər, 1-dən 5-ə qədər şkala termometrdəki kimi hazırlaya bilərsiniz, asa bilərsiniz evinizin divarından. Burada bir sakitəm, burada biraz narazıyam, burada biraz daha çox biraz özümdən çıxmışam, biraz qəzəblənmişəm, burada daha çox qəzəbliyəm, burada lap çox qəzəbliyəm, axırda partlama da əlavə eləyə bilərsiniz. Bu sizdən asılıdır, yəni baxın necə, nə qədər bölmək istəyirsiniz. Və nə edirsiniz? Uşaq qəzəblənəndə hər dəfə bunu göstərirsiniz, deyirsiniz ki, bu yenə qəzəbi transformasiya eləmək. Deyirsiniz ki, burada hansındasan, buradasan yoxsa buradasan, buradasan. Uşaq deyirsiniz, elə bilirsiniz buradadır, deyir, yox, mən bu hissədəyəm. Məsələn, rəngi. Və eyni zamanda bu hansı mərhələdə olmağımızdan asılı olaraq uşaqla ona uyğun davranmaq yollarını da tədricən öyrənə bilərsiniz. Və bunu övladınızla bir yerdə də eləyə bilərsiniz. Maraqlı, əyləncəli bir aktivitə kimi ona daha maraqlı olacaq sonra ondan istifadə eləmək. Və yenə də deyirəm, bu və eləcə də şəkli çəkmək, qəzəbin şəklini çəkmək uşaqların sakitləşməsinə ideal rol oynayır. Mən istifadə eləmişəm, sizə də məsləhət görürəm. Çox sağ olun, diqqətiniz üçün təşəkkür edirəm. Thank you.